Salam əziz dostlar, qısa fasilədən sonra bişirmə yenə sizinlədir, yeni ünvanda, yeni məkanda, yeni formatda və yeni kanalda. Odur ki, kanalımıza abunə olun və bura çox maraqlıdır. Və bizim yeni rezidentlərimiz və yeni qonaqlarımız var. Rezidentlərimiz isə Acik Ali və Rüstəm İslamoğlu, hansı ki prankları ilə çox sevilib. Həmin sevimlisi, həmişə hədiyyə ilə. Sadıq Hüseynov və sizinlə mən Zaurxan və bugün bizim qonaqlarımız var. İki qonağımız olacaq və ikinci sezonda, birinci sezonda öz damğasını vuran Mirağa gəlir! Bravo Mirağa! Ortaya tanım var, ortaya. Və ikinci xüsusi qonağımız var. Alqışlarınızla Səfər Eyvazov gəlir! Qabağa gəl, qabağa gəl, qabağa gəl. Hamı səni görməlidir, kamera buradan çəkir. Səfər Eyvazovdur və bu bişirmə şovudur və biz başladıq. Salam xanım. Salam. Dünyanın 8-ci gözəlini görmək istəyirsiniz? Mənəm. Yox, istəyirsiniz, istəmirsiniz? Mənəm, görməyə ehtiyac yoxdur. Yaşıl qırmızı. Deyəcəkdim ki, güzgüyə baxın görəcəksiniz, hə, məndən qaba bildiniz də. Baxıram güzgüyə. Keç. Salam xanım. Salam. Yadımdan birinci sezonda məni seçmişsiniz də. Bəli. Belə bir sualım var sizə. Təsəvvür edin ki, yolla gedirsiniz və qabağınıza bir karobka saat çıxır. Aha. Mənə neçə saat verərsiniz? Oh. Qəşə! Sən saadımı bilmirsən, sən mən səni niyə seçim? Mən niyə saadımı bilməliyəm ki? Hə, sən saad istəyir. Sən pastayan qeyirin. Salam xanım. Salam. Sizin qonşunuzda ev təmirədən var? Var. Bizdə də var və mənə çox bezdiriblər. Mən elə gər sizinlə bir yerdə onlara intiqamımı ala bilərəm. Niyə məhz bu fikirə düşmüsən? Çünki belə baxıram, alçıpan buranı oxşuyursam, mən də kafe. Mən də kafe vuracam. Yox canım, ünvanı səhv salmışsan. Ləylə ol, qardaşım. Salam xanım. Salam. Sizi alan vurur. Saat daha yaxşı. Bəs sizi alan vurub yəqin ki, o sağlığına görə verirsiniz. Yox, yaxşı. Ay, sən heyfdə saxla. Xanım adınız nədir? Dəniz. Sizi bağlayan olub? Yox, olmayıb. Sizi elə bağlayaram ki, heç səfər də açanma. Nə görürsən? Təşəkkür. Salam xanım, adınız nədir? Adım Dənizdir. Qaşı qardal var, istəmirsiniz? Aha, mənim şutkamdan mənə vurmaq istəyirsən sən? Ayıq, ya bu da getməli. Gəl. Eyb yox, eyb yox. Dəniz xanım. Ay can. Canınız şirin, çox gözəl xanımsız. Təşəkkür. Amma təəssüflər olsun ki, məni qırmızıya göndərdiniz. Bəxtinizi bir daha sınayın. Ona görə də hər verilişdə siz olacaqsınız, nə qədər ki, mənə qırmızıya göndərirsiniz, buradasınız. Və bəyəndiniz, ona görə də hər verilişdə buradadır da. Və bəyəndiyiniz yalnız Səfər Eyvazovun tanışdığı oldu. Səfər Eyvazov yaxınlaşdı. Təbriklər, birinci raundun qalibisiniz Səfər Eyvazov. Çox, çalın. Salam xanım. Salam. Sizin adınız təsadüfən Akif deyil? Yox. Mənim də adım Akif deyil, oxşar cəhətlərimiz çoxdur. Qırmızı. Qardaş, ikinci sezon uğurlu olmadı. Salam xanım. Yox, adınız nədir xanım? Suma. Necə? Suma. Suma xanım. Suma xanım, təsadüfən üstünüzdə artıq ürək yoxdur. Sizi görəndən prosto ürəyim dayandı. Olsa da vermərəm. Olsa da verməsiniz. Niyə? İşte qırmızı. Qırmızı. Gəl. Sağ ol. Gəl.
Zahar o, qan ürəyim deyəndə nə eləmək olmur da. Hə. Sam xan. Salam. Xam salam. Salam. Sizi nəsə qanla müqayisə elədim. Amma aramızda biraz fərq var. Bilirsiniz nə fərqidir? Qan mənim ürəyimdən axır gedir, amma siz mənim ürəyimdə ilişib qaldınız. Salam xan. Salam. Adınız nə idi? Suma. Adınızın axırına ğ əlavə edib bütün yeməklərimi sizi istifadə edə bilərəm. Olar. Olar. Yaxşı. Salam xan. Adınız necə oldu? Suma. Ən çox halda istifadə eləməlisiniz? İşimdə. İşinizdə? Mən sizə daha məsləhətli bir yer var, onu demək istəyirəm. Deyim. Buyur. Taxtalı köy eşitmişsiniz? Eşitmişəm. Elə taxtalı köydə də qalmışam. Qalmışsan. Qırmızı. Alınmadı, istədiyim zaman vermədim. Salam xan. İdmanla məşğul olursunuz? İdmanla məşğul oluram, hər gün qaçıram. Hər gün qaçıram. Onda durun, gəlin qaça-qaça mənim bir dənə Wilson-u alın, gəlin xırdası da qalasın. Gözəl! Gözəl xanım, çox maraqlı adınız var. Originalin belə ekskluziv adlı və ekskluziv olaraq tək Azik'i seçmişsiniz. Niyə məni seçmədiniz, nə bilim, eyvallah. Gələn dəfə. Təbrik edirəm, Azik 2-ci raundun qalibidir. Salam xanım. Salam. Xanım, riyaziyyəti bilirsiniz? Aha, bilirəm. 3 dəfə 100 nə qədər eləyəcək? 300. Mən razı. Tamam. Bəli, bəli, bəli. Forever zavur. Hə, yoxsa yox? Yox. Allah, razı mı? De sən. Mikrofon niyə əlmə verir bizi? Salam xanım. Salam. Sizə belə bir şey deyim. Ay ilə dünya yarışa girdilər kimin daha gözəl olduğunu göstərmək üçün. Ay ulduzları göstərdi, dünya isə sizi göstərdi. Dünya qalib gəldi. Çox sağ olun, hər deyirəm. Babela! Babela! Zahur yenə bax. Şuna daha zahur. Zahur, gel. Zırnama, gel, gel, gel. Salam hanım. Salam. Siz mənim qəlbimin mıncığınızsınız. Olar sizin mıncığınız olabilir. Bacarırsan sən oğra. O bizim işimizdə elə. Alınır xanım. Hə, yaxşı. Bayaq 3 dəfə 100 neçə eləmişdi? 300. 3-dən 700 gəlin nə qədər eləyir? 1000. Danışdım, bankdan verirlər, hal əl eləyərik. Kredit verirlər, gedək. Yox. Sağ ol, xanım. Sağ ol. Adınız necə oldu? Maya. Bir dənə zəhmət olsa durun otumda, bayaqdan ayaq üstə. Elə, ben deyim. Hansına gedim? Mən hansına gedim? Elə yerimizdə qalın. Sağ ol. Yox deyirəm. Mən durquzduz yerimdən. Maya. Da. Sən elə həyatından klas-klas oynayıb mənə ikinci dəfə yox dedin. Niyət. Birinci dəfə hə demişəm. Hə demişəm. Da. Yəni, bir dəfə yəni, əvvəli yaxşı gəlmişsin, indi zibirlədik. Və iki nəfəri seçdin, iki nəfəri bəyəndin. Ən çox kimin tanışdığı patxodu sənə xoşuna gəldi? Fikirləşim belə. Onda səhərləyəm. Mən bu cavan oğlanı seçəm, çünki nəsə utancaq idi. Mən də... Mirəvə! Və bugünkü bişirmə şov sona çatdı dostlar. Videonu bəyəndinizsə like edin və ən əsası yeni kanalımıza, Zaurxan kanalına abunə olun. Gələn həftə yenə sizinləyik, yenə
ekskluziv qonaqlarla və yenə fərqli şovla. Qarşınızda olsun. You crazy life.